versin. Baxtar satılır. Baxtar. Satılır. Satılmır. Ay maşallah. Salam aleykum qardaş. Allah bərəkət versin. Bu atın neçə yaşı var? 3 yaşı. Arxadakı at da sizindir. Arxadakının neçə yaşı var? 4 yaşı. Qiymətləri nədir bunların? 2000 manat. Yorğadır. Hara cinsidir o? Hara cinsidir? Cins hara cinsidir? Yorğa nə qədər yedir? 40 yedir. Qiymət 2000 manat. Tək aynı. Boşda, boşda. Boşda. Maşallah, maşallah. Aplar Qarabağ atları kimi, niyə?